Hörmətli izləyicilər, şad xəbər elə indicə gəldi. Aldığımız xəbərə görə, hal-hazırda Xankəndidən mülki əhali, xüsusən də qadınlar və uşaqlar çıxarılır. Belə gözəl şad xəbəri sizə verməkdən qürur duyuram. Videonu bəyənib, paylaşmanızı xahiş edirəm. Yeni Sabah xəbər verir ki, İzvestiyanın Xankəndidəki müxbiri məlumat verib. Müxbir artıq Şuşa şəhərinin Azərbaycana təslim edildiyini bildirib. O, hazırda Xankəndidə olan jurnalistlərin şəhərdən çıxarıldığını qeyd edir.